Xəzərlə İnkiran komandasının heyət dörmə tamaşaçılar qapıda 25 nömrəli oyunçu Tərlan Qasımzadədir. Üzvləri üçün, futbolçular üçün bir olduqca xoş olmayan bir hallar yadda qalan əlamətlərlə üzləşib. Bir görüşdə son saniyələrdə penalti faktlar oldu. İndi qonaqların bu hücumu izləyə qapı qarşısına göndərilir. Top amma Bonilya. Hücum davam edir. Müdafiəçilər topu uzaqlaşdırırlar. Sanki elə təsəvvür gəlir. Cərimə meydançasında qərarlaşan komanda yoldaşlarına ötürməyə çalışacaq. Nodar Məmmədov belə deyir, qapı önünə ötürmə. Bugünkü görüşdə Xəzərlə İnkiran heç də qapalı oyun sərgiləməyəcək. Yəni bu məsələ də var. Qələbə qazanmaq istəyir təbii gənc futbolçular. Ötürmə gəlir qapı qarşısında, topu qapıcı uzaqlaşdırır Tərlan Qasımzadə. Hücum davam edəcək. Taylor Mütəllimov topladı. İqbe Koye yenidən Taylor ötürür topu. Taylorun ötürməsi qapı qarşısı gələn top və top meydandan çıxır. Həmin klubda qalsın. İspaniyada oynasın. Sözsüz ən böyük arzularımızdan biridir. Uzaqdan zərbə. Hər halda Azərbaycanın gələcəyi üçün Azərbaycan futbolunun gələcəkdəki perspektivli oyunçularından biri ola bilər. Qapıya zərbə və gol! Biz uzaqboy mərkəz müdafiəçilərini də bu artıq bir növ, belə deyək, yazılmamış bir qanundur. Bu dəfələrlə şahid oluruq və ötürmə. Orxan Səfiyaroğlu. Qınət ötürməni qarşısını kəsir. Növbəti ötürmə gəlir qapı qarşısına və topa toxunmaq mümkün olmadı. Bir oyuncu da bu zərbəni vura bilər. İbrahim Qədirzadə ötürmə etdi. Vaqif Güləliyev onun zərbəsindən sonra top. Və bir növ hələ ki, Qızirəyinə məhsullar oyuncu da məhsulə. Bonilyadə indi Xəzərlə İnkiranın hücumu qapı qarşısına göndərilən top. Top qapıdan keçmir. Kapitanı out yerinə yetirir. İrəliyə doğru ötürdü. İbrahim Qədirzadə istiqamətinə. İbrahimin yaxınlığında Vüqar Mustafayev var. Top meydandadır, bəli. Ötürmə və Anar Nəzirov. Çalışır. Asif Lidin ötürməsindən sonra. Cinahda boşluğu var. Yaxşı bir ötürmə cinaha. Sağ cinahdan hücumudur Xəzərlə İnkiranın. Qapıya zərbə qaçırdı zərbanını. Amma hücum davam edəcək. Daha bir ötürmə qapı qarşısına. Başla zərbə! Zərbəsi Anar Nəzirovun qapı xətti üzərində. Pərviz nələr baş verir? Burada 7 nömrəli forman sahibi Orxan Səfkəroğlu. Onun zərbəsi mükəmməl alınır ancaq. Top qapının üstündən keçir. Komanda yoldaşı ya da rəqib komandalı futbolçuları topa yetişə bilmirdilər. Qayda pozulur. Ramil Diniyev. Birinci sənə başa çatdığını bildir Ramil Diniyev. 2 dəqiqə tamam olmamış. Hazırdır. Bütün diqqətlər baş hakim Ramil Diniyevə yönəlib və ikinci hissədə top meydanı mərkəzindən oynayan Xəzərlə İnkiran futbolçuları daxil etdilər. Hörmətli tamaşaçılar, hər iki komandaya eləcə də bizə uğurlar. Stadiyyə meydana çıxmamasını heç də zəif olması əlaqələndirmir. Sırf taktika ilə əlaqələndirir. İndi Rəşad topladı. Rəşadın ötürməsi və top kimsəyə toxunmadan meydanı tərk edir. Söhbət gedir. Bəli. Tural Cəlilov. Qarşısında Aleksandr Şəmanayev var. Qapı önünə asma. Taylor Mütəllimov qarşılayır. Daha bir zərbə və qapıçı Anar Nəzirov topu tutdu. Rəvan qol vurmuşdu. Yəni indi kim təminat verə bilər ki, Xəzərlə İnkiran hesabı bərabərləşdirməyəcək? Tural Qürbətov. Təhlükəli vəziyyət. Anar Nəzirov. Şəmanayevin mövqe səhvi var idi burada. Hücum davam edir. Tural Cəlilov. Daha bir ötürmə. Başla zərbə. Amma Anar Nəzirov yaxşı oynayır. Qarşıqlıq və bu qarşıqlıqdan Xəzərlə İnkiran futbolçuları istifadə edə bilmədilər. Zamanda ekran başındakılar da yəqin bizi dinlədikdən sonra hiss edirlər ki, çox təhlükəli bir əksüzüm ola bilər indi. 2-nin 1-ə gedirlər. Bonilya, Nurlan oynaya bilər. Bonilyanın zərbəsi və top qapıdan keçir. Aman Mirzəzadə, 32 nömrəli formanın sahibi. Az sonra meydanda mübarizəyə qoşulacaq Elbrus Məmmədov. Hücum davam edir. Uzaqdan qapıya zərbə indirilir. Top qapının üstündən keçdi. Zərbəni indirən isə yenicə meydana daxil olan futbolçu Fərid Əsədov idi. 5 nömrəli oyunçu. İvanoviçə Nicat. Cərimə meydançasına göndərilən top. Başla zərbə indirilir və qapıcıya oynadı Tərlan Qasımzadə. Saatına baxır. Və bu da son. Bu da son, hörmətli tamaşaçılar. Ramil Diniyev. İlk olaraq rəqibi yenə qələbə münasibətini təbrik edirəm. Günləri, belə deyim, İkinci yerdə getməklər əbəs yerə deyil. Çox yaxşı təşkil olunmuş bir komandadır. Baş məşqçi Sadır müəllim təbrik edirəm belə komanda yaratmağına görə. Öz oyunumuza gəlsə, çox istəyirdik bu oyunda qol vuraq. Nə vaxtı qol üzünə həsrət qalmış. Qol vəziyyətləri də yaratdıq. Sadəcə son anda nəsə çatışmadı ki, qol olsun. Səhvlərimizdən qol yedik. Erkən qol yedik. Standart vəziyyətindən, ikinci topdakı, belə deyim, ən böyük səhvlər. Çalışacaq gələcək oyunlarda bu səhvləri bir də təkrarlamayaq. Bu qədər.